10. marka sıfır dersinde herkes salamlıyorum. Bu derste insert panelinin funksiyonlarını anlatmaya çalışacağım. Növbəti funksiyamız comment grupunun yeganə funksiyası olan comment'dir. Hansın comment funksiyası her hansı bir söz, her hansı bir mətin, paragraf haqqında əlavə məlumat için, yəni müəllifin əlavə məlumat daxil etmək anı verir. Misal, bu sözlə söz birləşməsi seçib comment bastım və artıq burada göstərir content sahibinin olduğunu, yəni göstərir. Aşağıda istədiyim comment, yəni şərhi əlavə edə bilərəm. Şərhini daxil elədim və enter bastım. Artıq burada comment gəldi və bu commenti silmək üçün üzərində sağ düyməni basıb delete comment deyəsə də silə bilərik. Növbəti qrupumuz header footer qrupudur. Hansı ki başlıq və footer, yəni səhifənin aşağısı gedir tərcümədə. Header funksiyası səhifənin başlığında müxtəlif burada modeli şablon formalar var. Misal üçün, mən bunu seçdim bu şablonda və istəyirəm ki, hər hansı bir söz bütün səhifələrdə çıxsın. Başlıq seçində, misal Oxford Universiteti seçdim və başlıq bura teksti dəyişərək Oxford Universiteti daxil elədim və close edir bu. Və artıq bu bütün səhifələrdə Oxford Universiteti başlıq kimi gedəcək. Eyni zamanda bunu səhifənin aşağı alt hissəsində də edə bilərəm və yenə bu formanı seçərək burada Oxford Universiteti daxil etdim və bağladım və bütün səhifələrin sonunda da artıq belə bir yazı görünəcək ki, indi bunu printerə də çıxacaq və page number hansı sənədi səhifələmək üçün istifadə olunur. Mən burada səhifələmək üçün, rəqəmləmək üçün istifadə olunur və müxtəlif formalarda top of page, yəni səhifənin yuxarısında oxun üzərinə gəldikdə açılan pəncərələrdə səhifənin sol hissəsi, orta hissəsi, sağ hissəsi və s. bizə şablon formalar verir. Aşağıda bir çox şablon formalar var, dairənin içində və s. formalarda. Eyni zamanda bottom of page, yəni səhifənin alt hissəsində və yenə də şablonlar verir səhifənin sol, sağ, orta hissələrində müxtəlif yazılarla, müxtəlif formalarda. Page margins, yəni səhifənin sağ, solunda, aşağı hissəsində və s. Current position, müxtəlif forma, pozisiyalarda verir. Misal, mən səhifənin aşağı hissəsində və hər hansı bir şablonu seçəcəm. Baxaq, misal üçüncü seçək, sadə bir şablonu seçək. Bunu seçdik və səhifələnik. Səhifəni daxil etdikdə görürsünüz kimi dizayn, yeni bir təb açılı, dizayn təb açılı. Burada da header footer page number funksiyaları, yanaşı müxtəlif digər funksiyalar çıxdı. Hansı ki, wait and time biz bu funksiyanı istifadə edək, zamanı daxil edə bilərik, sənət haqqında məlumat və s. əlavə etdik, şəkil, online daxil edə bilər şəkil və s. funksiyalar göstərdi. Mən close dedim. Səhifələr, sənəd avtomatik olaraq səhifələrin birinci, ikinci, üçüncü və s.